Biraz o kanlı göz.
Sana ben lay lay diyerdim, o da bir güller idi. Sana ben lay lay diyerdim, o da bir güller idi. Nazu hasta çekerdim, o da bir güller idi. Nazlı aheste çekerdim, o da bir güller idi. Bana sen uzaldıkça bana, sen uzal, sen uzaldıkça bana, ben uzaldım ey belemez. Sen uzal, sen uzaldıkça oğul, ben de uzaldım ey belemez. Cüne ben çok tələsərdim, o da bir güllər idi. Cüne ben çok tələsərdim, o da bir güllər idi. Hey deyərdim, sən ilə çıxın bir səfərə. Hey deyərdim, sən ilə mən də çıxın bir səfərə. Səfəri sən də sevərdim, o da bir güllər idi. Yusuf da kim, kimin sözləri? Əli Əşmər ağanın anasının sözləri. Cənazəsini qoyub qabağına. Bala hey deyərdim sən ilə, mən də çıxım bir səfərə. Bu günə çox tələsərdim, o da bir güllər idi. Bana yanımda gezen de boyuva fəxr edərdim. Əli Əşmər ağa İmam Hüseyin ağanın yanında gidəndə deyərdilər. And olsun Allah, eyni tarixdə. Sağında Əli Əşmər ağa gidərdi, solunda Əbəlfəz ağa. Böyürbaş baxardı, deyərdi İmam Hüseyin ağaya. Xoş halı var. Nə gözəl balon, nə gözəl qardaşım var. Uca boy balon, uca boy qardaşım, nə dərdin? Bəxtəvərçini oxuyardılar. Amma gün o gün oldu. Zəvvarlardan birinə də dedim. Keçən İmam Hüseyin ağanın qonaqları ilə burada bir əzadarlıq oldu. Sözü elə orada oxudun. İki yerdə ana balanın boynu oxşar. Diğer bala boyu anon kurban. İki yerde. İki yerde ana balanın boynu okşar. Diğer bala ölmeyenden ölsenin boyu a kurban. Biri ne baktı? Biri ele ki oğul yapışar gelin elinden. Oğul yapışar gelin elinden isteyen daxil ola eve. Ana bir fəxrindən baxar, deyər bana qız və də qurba, xanım və də qurba, bana boy və nən ömür var. Biri bu yerdə. Birin dediğim imam zaman səndən üzr istirir. Üzüzlər nə olsun, cavan oğul ölə. Gətirələr, qoyalar evin bərabərində. Deyələr bunun anası ayandadı, gəlsin balasını oxşasın. Ana gələr, deyər bala, uzan, uca boyuva, nənə qurban, ay balam, ay balam, həh. O idi ki, Əli Əşmər ağanın cənazəsini qoydular xeymə qabağında. İmam Hüseyin ağa özü gəldi, dedi, bacı Zeynəb, üzün dolandırdı, dedi, bacı Zeynəb, xəbər ver xeymə qaha, tamam xanımları çağırın bu balamı oxşasın. Bu balama oxşasınlar. Xanım Zeynəb bir əmr İmam Hüseyin dedi qardaş tamam xanımları çağır. Batısı gəldi. Rüqəyyə belə üzüm qoydu Əli Əşmər ağanın cənazəsinə. Elə ağladı. Bütün xanımlar gəldi. Səkinə gəldi, Ummu Külsüm gəldi, Zeynəb gəldi, Rubab gəldi. Hamısı gəldi. Dedi batı Zeynəb tamam xanımlar gəldi. Gəldi dayandı dedi qardaş, bütün xanımlar gəldi amma bir xanımdan başqa, onu gətirə bilmədi. Gördülər bir xanımdı üzün qoyub torpağa sürünə sürünə gəlir.
sürünə sürünə gəlir. Səs verdilər, gördülər Allah belədir. Çəkilin kənara, o bir öləndə nə gəlir, ay bala. Üzüm qayıb torpağa sürünə sürünə gəlir. Səslənir. Ben onu oyadarım ay bala. Sonra neyledi? Bunları diye diye mene bak. Geldi dodaklarım koydu el Yaşmar ağanın kedeplerine. Anladı da. Dodaklarım koydu el Yaşmar ağanın ayaklarına. El Yaşmar ağanın cenazesini bir yere yığma vurmurdu. Soruşun alimlerden İmam Hüseyin Ağa bedenin ebanın içine püştü getirdi. Ne başını getirebildi ne bedeni. Yığdı para para olmuş bedenin ebanın içine getirdi koydu kıyıya. Leyla geldi dodaklarını koydu Ali Eşbar ağanın ayağına, bilirsen ne dedi? Dedi bala, kimse ne deyim, kimse ne deyim, anovu dindirmeyesem bala. Kimse ne deyim, anovu dindirmeyesem bala, öpürem ayağımı diskinmeyesem ay bala, ay bala. İndi denen ya Hüseyin, zav zav zav, ya Hüseyin, ya Hüseyin. Mah-ı melek, menzere bak, mah-ı melek, menzere bak. Eşbah-ı peygambere bak, eşbere bak, eşbere bak. Allah, müştereç duamız budur. Ama üç tane dua edeceğim inşallah. Bu üç dua amin diye inşallah gider. Perverdigara, onlar ki yapıştı eteğimizden. Dedi bizi de dua eliyersiz, beni at at çeşmirem. Bu kardeşlerimiz, müminler, yürekleri bu İmam Hüseyin eşki ile döyünenler, yürekleri Kerbela'dan ötürü esenler, ne bana dertleri var, ne bana hazetleri var. Perverdigara, Cevan Ali Ekber Ağanın müezzini Kerbela, Kerbela'nın müezzini, Kerbela'dan esirler haric olanda gördüler bir hezin ses gelir. Allahu Ekber, Allahu Ekber. Azam verdi, yola saldı. Perverdigara o Ali Eşber Ağanın ihtiramına ne bize iltimas eleyen mümin mümineler var. Tamamı dertlerine derman ile. Allah bu cemin ne derdi var. Allah dertlerimiz ürəklərimizin adətini verməmiş. Ürəklərimizin adətini verməmiş bu Kərbəladan əli boş yola salma. Xəstələrimiz, zindani olanlarımız, məxsusən nəzərdə olanlarımız, Pərvərdigara məxsusən mənə deyənlər ki, övladımız yoxdur. Məxsusən nəzərdə olan qardaşlar, Allah hamısını alan nəzərə, Allah bu elədiyimiz duaları Pərvərdigara bizdən ve vatih-i ahsan kabul ile. Bir hanım da iltimas edeyim. Ne derdi var? İmam Sinek'e özüm edeyim. Bir daha Allah bilir. Perverdigara. Tamamı dertlere derman ile. Maksusen bu hanımın da derdine ne derdi var? Ne bana yüreğinde adet var Allah. Ali Eşber Ağa'nın eliyle devam eyle. Amin.